İnsanın hayatında çətin işler olur. Ama tabii ki, hayat həmişə insanın istediği kimi öz axarı ilə davam etmir. Yenişli, yoxuşlu, təpəli, dərəli biz bir dünyada yaşayırıq. Ve külək həmişə gəminin istediği, gəmi yelkəninin istediği istiqamətə əsməz. Yəni deyək, əgər gəmi şimaldan cənuba hərəkət edirsə, əgər şimal cənubu istiqamətdə külək əsirsə, o zaman gəminin hərəkəti, yəni yelkənin istədiyi istiqamətə, hərəkət istiqamətinə əsirsə, gəmi çox rahat hərəkət eləyər, maniyələri çox rahat aşar. Çünki həmin o istiqamətdə külək də onun maniyələri aşmasına yardımcı olur və şərait yaradır. Ama indi əks istiqamətə külək əsmiş olsa, yəni şimaldan cənuba hərəkət edir, ama cənubdan şimala doğru əgər külək idisə, o zaman artıq gəminin hərəkətində maniyələr bir yana, dalğalar bir yana, külək də bilavasitə maniyə yaradacaq. Çünki gəmi yelkəninin istədiyinin əksinə külək əsir. Odur ki, bu məşhur misaldır ki, külək həmişə gəmi yelkəninin istədiyi istiqamətə əsməz. Sən çox, məsələn, müəyyən işlərin alınmasını düşünürsən və yaxud da alınacağına 100% əminsən. Amma son anında, son məqamında görürsən ki, alınmadı. Bəzən də əksin olur da son dərəcə ümitsizliyə qapıldığın halda, o işin alınmayacağına əmin olduğun anda sonda heç unamadığın, gözləmədiyin bir yerdən o iş nə olur? Düzəlir.